Axşamınız xeyir. TV8-in efirində xəbər vaxtıdır. Studiyada mən, Mehin Kərimli. Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Vasif Talıbov Ağbulaq Xizək mərkəzində aparılan tikinti işləri ilə tanış olub. Fransanın MND şirkətinin mühəndisi Xavier Goya layihə üzrə görülən işlər barədə Vasif Talıbova məlumat verib. Qeyd olunub ki, Ağbulaq kəndi dağ xizək turizminin inkişafı baxımından ideal yerdir. Xizək mərkəzinin yaradılmasına 2018-ci ilin iyul ayından başlanılıb və tikinti işlərinin 80% başa çatdırılıb. 1590 metr uzunluğundakı xizək sürmə zolağında və təlim meydançasında torpaq işləri görülüb. Hazırda kanat dayaqlarının 20.000 kubmetr tutumu olan süni gölün, qaraj binasının, süni qar qurğuları üçün su və hava xəttinin qazma işləri davam etdirilir. Keçmiş Ekologiya və Təbii Sərvətlər Naziri Hüseyin Bağırov vəzifədən azad olunması ilə bağlı danışıb. Hüseyin Bağırov bildirib ki, nazir postuna Heydər Əliyevin sərəncamı ilə təyin edilib və 18 il bu vəzifədə olub. Bu təyinat mənim üçün gözlənilməz idi. Təbii ki, bu məqamda nizam-intizam da göstərmək lazımdır. Qaldı ki, nazir olmağın müsbət tərəflərinə öz payıma danışacağam. Çünki hər kəs öz həyatını yaşayır. Ola bilsin ki, nazir vəzifəsi kimlər üçünsə cazibədardır. Buna əlçatmaz arzu kimi yanaşanlar da çoxdur. Haqqında mənfi obraz yaradanlar da az deyil. Onu da deyə bilərəm ki, stresslə dolu həyatdır. Səhətimdə problemlər yarandı. Ölkə rəhbərinə müraciət etdim. Cənab prezident də məsələyə həssas yanaşdı. Buna görə ona dünya qədər minnətdarım. Çinin paytaxtı Pekində bu ölkənin dövlət şirkəti ilə Azərbaycanın Baku Steel Company arasında müqavilə bağlanıb. Müqavilədə Gəncə şəhərində 5 zavoddan ibarət metallurgiya zavodlar kompleksi inşasının tikilməsi nəzərdə tutulur. İmzalanmada Azərbaycanın Çindəki səfiri Əkrəm Zeynalı da iştirak edib. Müqavilənin dəyəri 1,17 milyard avuş dollarıdır. Kamsenin Bakı ofisi rəhbəri Kənan Quluzadə bildirib ki, inşaat müddəti 42 ay çəkəcək və bu müddətdə 10 min iş yeri açılacaq. 20 yaşlı model Sony Turner təkcə çəkili olması ilə deyil, eyni zamanda açıqlamaları ilə də gündəm olub. O, piyləri göstərərək maraqlı fikirlər bildirib. Son zamanlar arıq modellərdən daha çox kök modellər adlarından söz etdirir. Onlardan biri də 20 yaşlı model Sony Turner-dir. Sony təkcə çəkili olması ilə deyil, eyni zamanda açıqlamaları ilə də gündəm olub. O, piyləri göstərərək belə deyib, bu piylər mənə pul qazandırır. Onlarla fəxr edirəm. Bəzən bizim bu qədər çəkili olmağımız heç şirkətləri razı salmır və biz silikonlardan istifadə edirik. Son günlər gündəmdən düşməyən, saçı qırxılan xanımın məsələsi yenidən alovlanıb. Buna səbəb xanımın həyat yoldaşı Elnur Həsanovun açıqlaması olub. Xəyanətə uğradığını iddia edən və bu səbəbdən də həyat yoldaşını bu formada cəzalandıran ər Elnur Həsanov danışıb. O bildirib ki, necə ola bilər ki, mən bunu bu formada döyüm, amma 3 ay sonra üzə çıxsın bütün bunlar. Bu işgəncə söhbətini özləri düzüb qoşublar. Yalan danışsın. Mən hər ay bunun pulunu, bazarlığını göndərirdim, özüm də aylarla geyib yanında qalırdım. Ailəmə, qızıma baxırdım. Onun başını qırxmışam, yaxşı eləmişəm. Xəyanətin cavabı elə olmalıdır. Mən xəyanəti qəbul edə bilmərəm. Həmişə demişəm, kasıb olsun, çirkin olsun, amma namuslu, əxlaqlı olsun. Onun anası bu haqq hesab ortaya çıxanda Kislovatskiyə gəldi. Bütün səs yazılarını, videoları ona göstərdik. Şəkillərə baxdı. Öz anası qızını döydü. Aparıb insan kimi onları yola saldım ki, çıxıb geçsinlər Mingə çevirə. Anası qayıdıb mənə dedi ki, bunu öldür, sənin namusunu çirkləndirib. Dedim, mən insanam, qatil deyiləm. Mənim balam var, o balama görə də yaşayıram. Başını da niyə qırxdım, bilirsinizmi? Gəzdiyi oğlanlarla videolar var. Onlarla birgə mənim atamı, anamı lağa qoyurmuş. Öz aləmində güyəbiyabır eləyirmiş sözləri ilə. Azərbaycanın sifarişli qətillər törətdiyinə görə Interpol xətti ilə axtarışa verdiyi İlya Şabanov adlı şəxs Moskvada saxlanılıb. Azərbaycanlı iş adamı Rauf Həsanovun öldürülməsində ittiham olunan Rusiyanın keçmiş vətəndaşı Şabanovun hazırda Azərbaycana təhvil verilməsi məsələsi müzakirə olunur. Xatırladaq ki, Bakı şəhər sakini Rauf Həsanov 2009-cu ilin oktyabr ayında evindən avtomobili ilə gedəndən sonra onu görən olmayıb. Noyabrın 5-də həmin avtomobil Qubada yandırılmış vəziyyətdə tapılmışdı. Bakıda quldurluq etmiş şəxslər tutulub. Sabunçu rayon polis idarəsinin 12-ci polis şöbəsinin əməkdaşları tərəfindən dekabrın 3-də paytaxt sakini olan bir nəfərə hədə qorxu gələrək 73 manatını almaqda şübhəli bilinən Bakı şəhər sakinləri Anar Qulubəyli və əvvəllər məhkum olunmuş Cavid Şapiyev saxlanılıblar. Araşdırmalar davam etdirilir. Azərbaycan və Ermənistanın xarici işlər nazirləri Elmar Məmmədyarov və Zöhrab Munatsakaryan arasında növbəti görüş keçirildi.
İtaliyanın Milan şəhərində Azərbaycan və Ermənistanın xarici işlər nazirləri Elmar Məmmədyarov və Zöhrəb Munatsakaryan arasında görüş keçirildi. Bu barədə Azərbaycan Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Leyla Abdullayeva məlumat verib. Bundan əvvəl Elmar Məmmədyarov ATƏT-in Minsk qrupunun həmsədrləri ilə görüşüb. Biz proqramımızın sonuna gəldik. Siz isə TV8-i izləməkdə davam edin.